Biz hamımız xoşbəxtik. Xoşbəxtik ki, bizim qismətimizə dahilərlə müasir olmaq düşdü. Xoşbəxtik ki, böyük alimləri, yazıçıları, sənətçiləri, zəkalı, dərin dövlət xadimlərini, millətə canı yanan, sədaqətli ziyalıları, hərəsi oxunduqca sona çatmayan kitab kimi müstəsna şəxsiyyətləri gördük. Bizə taleyin bağışladığı vaxtın içərisində bir Habil əfsanəsi də vardı. Vardı niyə? O əfsanə indi də yaşayır, həmişə də var olacaq. Millətin ruhunda, qəlbində yaşayacaq. Özü gedib, ölməz sənəti isə elə dünənki təravətində qalıb. Çalğısı balla şəkərlə, danışığı müdrikliklə, duzla dolu Habil Əliyev bir dəfə mənə Belçika səfərindən danışmışdı. Deyirdi ki, Sultan Hacıbəyov bir gün zəng vurdu ki, hazırlaş. Rəşid Behbudov, Hacı Məmmədov, sən, mən Belçikaya gedirik. Amma təcili təzə kostüm dikdir. Çünki bizdə gen balaqlı şalvarlar geyirlər. Orada Avropada isə dar balaq dəbdi. Ona görə də dərziyə de ki, kostyumumuzu onların dəbinə uyğun tiksin. Kostyumlarımızı tikdirdik, səfərə getdik, qastrolumuz da əla keçdi. Habil müəllim belə davam eləyirdi ki, qaydandan sonra bir müddət həmin kostyumu geyinirdim. Kim görürdü, irad tuturdu ki, bu nə şalvardı geyimsən, bu nə balaqdı. Bircə Qurban Pirimov məni qırağa çəkərək təklikdə dedi ki, ay Habil, illər qabaq, bu cür dar balaqlı şalvarlar bizdə də dəbdə idi. O vaxt bu cür 5 kostyumum vardı. Hamısı evdədir. İndi giyə bilmirəm. Amma dəbin gec-tez qayıtması var. Gözləyirəm, həmin dəb qayıtsa, o kostyumlarımı başlayacam təzədən geyinməyə. Xəyalımdan Habil Əliyevin bu xatirəsi keçir, xiffətlə böyük sənətkarımızı anıram. Canlı əfsanə, mənə doğma olan o qeyri-adi insan və sənətkar haqqında fikirləşirəm. Çox dəblər gəlib gedəcək, çox geyimlər, çox vərdişlər köhnələcək, dəyişəcək. Habil sənəti isə bu zavaldan, bu müvəqqətilikdən, bu keçərlikdən çox-çox uzaqdır. Habilin sehirli sənəti həmişə qaçılmaz cazibəsi ilə tərtəzə, sevimli dəbdə qalacaq. Vaxtın yeni dəbləri daim özünü bu ilahi sənətə, bu ecazkar səslərə kökləyəcək. Habil əfsanəsi davam eləyir.